Hər vaxtınız xeyir olsun, hörmətli yeni kanal izləyiciləri, əziz tamaşaçılarımız. Bizim studiyamızda müsahibələrimiz və müzakirələrimiz davam edir. Bizim bugünkü qonağımız Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıdır. Xoş gəlmişsiniz Akif bəy. Salam. Çox sağ olun Bariz bəy, təşəkkür edirəm. Uğurlar arzu edirəm sizə. Studiyanız xeyirli uğurlu olsun, millətimiz üçün, dövlətim üçün xeyirli olsun. Təşəkkür edirik. Və əziz tamaşaçılarımız, biz bugünkü müzakirəmizdə Qarabağ Azadlıq Təşkilatının fəaliyyəti, o cümlədən ölkədəki baş verən ictimai siyasi proseslər, son Keşikçidağ məsələsi və Qarabağ ətrafında cərəyan edən hadisələrlə bağlı olacaqdır. Akif bəy, biz həmişə Qarabağ Azadlıq Təşkilatını adını çəkdiyimiz mövzularda, xüsusən Qarabağla bağlı məsələdə fəal bir mövqe göstərən bir təşkilat kimi görmüşük və təşkilatın profili də sırf bununla bağlı olduğuna görə bu təbii bir məsələdir. Və son dövrlər Qarabağ ətrafında danışıqlarda və müxtəlif müzakirələrdə bir İctimaiyyətdə bir narahatlıq yarandı ki, xalqları sülhə hazırlamaq, biraz narahatçılıq doğuran məqamlar kimi olan məsələlər hallandı. Necə müşahidə elədiniz? Sizin fikirləriniz nədir bu barədə? Mən hesab edirəm ki, Qarabağ ətrafında xoşa gəlməyən proseslər gedir. Ola bilər ki, bu kimlərsə nə isə olduğunu təsəvvürə yaratmağa çalışırlar. Amma faktlarla danışmaq lazımdır. Biz Qarabağ, siz də dediyiniz kimi, hadisələrini 1993-cü ildən təşkilat şəklində bu işin içərisindəyik. Yəni 1993-cü ilin avqust ayında Qarabağ Azadlıq Hərəkatı yarandı o dövrdə, yəni rayonlar bir-birini işğal altına düşən dövrdə. Cəmiyyətdə bir ehtiyac yarandı ki, bir ictimai bir müqavimət, ictimai bir hərəkət formalaşsın və sonradan qeydiyyatı ləğv olundu və s. müxtəlif mərhələləri keçdi və 2000-ci ilin yanvarından Qarabağ Azadlıq Təşkilatı formasında davam etdirir fəaliyyətimizi. Ona görə də bu hadisələrin hamısının içərisində və hər şeydə diqqətlə izləyirik. 1993-cü ildən təşkilat yaranandan bizim dediyimiz bir söz var ki, bu vasitəçiliklə danışıqlar yolunda məsələnin həlli yoxdur. Onu da ona görə izah edirik ki, birinci gündən 1992-ci ildənki ATƏT Minsk qrupunu yaratdılar, həmin dövrdən düzgün yanaşma olmadı. Yəni, nə mənada düzgün yanaşma olmadı? Azərbaycan torpaqları işğal olunubdu. Ermənistan tərəfindən işğal olunubdur. Beynəlxalq təşkilatlar, əgər vasitəçilik missiyasını ortaya qoyurlarsa, aydın şəkildə deməli idi ki, Azərbaycanın torpaqları Ermənistan tərəfindən işğal olunubdur. Amma bunu demək əvəzinə, qeyri-müəyyən ifadələrlə kifayətləndilər ki, Azərbaycan Ermənistan arasında münaqişə, Dağlıq Qarabağ münaqişəsi və s. və ilaxır. Qeyri-müəyyən şəkildə məsələni qoydular bu bir. İkinci də, birinci ilk addımdan beynəlxalq təşkilatlar, regional təşkilatlar, vasitəçi edən təşkilatlar məsələni düzgün qoymadılar ki, Azərbaycan torpaqları işğal olunub və işğalın nəticələri aradan qaldırılmalıdır. O məsələ əgər qoyulsaydı, vasitəçi missiyasının qarşısında birinci, bir nömrəli vəzifə kimi, onda biz inanardıq ki, bu da nəticəsini verir. Amma birinci gündən bunlar yanlış olaraq Dağlıq Qarabağdakı bir ovçu erməninin statusunun həddi ilə bağlı, ölçüsü ilə bağlı məsələni əsas məsələ kimi qoydular. Dağlıq Qarabağdakı erməni, 50 min erməni orada yaşayır ya yaşamır. Bu nə böyük problem idi ki, onu, onların status məsələsini əsas məsələ kimi qoyurlar. Dünyada o qədər etnik qruplar var ki, bu və ya digər dövlətin tərkibində yaşayırlar. Demək, orada başqa maraqlar vardı. Yəni, əvvəldən də bunların hamısında müxtəlif dövlətlərin maraqları, Amerikası, Rusiyası, Avropası və s. və ilaxır. Ona görə də o vaxtdan biz deyirdik ki, məsələ yanaşma düzgün olmadığına görə məsələnin həlli olmayacaq danışıqlar yolu ilə. İndi də bu günlərdə gəlib çıxmış həmin həddəkin o dediklər artıq hər kəs haqqında bunu deyir ki, məsələn, bu danışıqlar yolunun həlli yoxdur, müharibə yolu, müharibə qaçılmazdır. Hamı deyir, Azərbaycanda da, Azərbaycan kənarda da, dövlət rəsmilərdə, qeyri-rəsmilərdə, xarici ekspertlərdə, hamı deyirlər ki, müharibə artıq qaçılmazdır, çünki Ermənistan geri çəkilmir. İndi son hadisələr nədən ibarətdir, niyə biz təhlükə hiss edirik? Azərbaycan tam pasiv bir vəziyyətdədir. Azərbaycan deməli danışıqlarda gedirlər, otururlar istər prezidentlər səviyyəsində, istər xarici nazirlər səviyyəsində. Hansısa məsələ müzakirə olunur. O müzakirələrin nəticəsi Azərbaycanın maraqlarına qətiyyən cavab vermir. Nə üçün cavab vermir? O danışıqlarda məsəl üçün müzakirə olunurkən təmas xəttində status quo saxlanılsın, atəşkəs saxlanılsın, qorunsun, atəşkəs çox boğulmasın, insan tələfətlərinə yol verilməsin və s. vaylaxır. Və ermənilər də son bir neçə ildə belə bir tələb qoyurlar ki, nəyin bahasına olursa olsun, atəşkəs rejimi möhkəmləndirilməlidir. Və bu günlərdə də ABŞ Konqresində bir Royce Engel
düzəlişi vardı Qarabağ məsələsi ilə bağlı. Ona bir əlavə də elədilər. Çin təşəbbüsü ilə, o da ABŞ kongresmenidir. Və orada da o əlavənin də kökündə o dayanırkən atəşkəs möhkəmləndirilməlidir. Snayperlər cəbhə xəttindən, təmas xəttindən kənara çəkilməlidir. Təmas xəttində, cəbhə xəttində ATƏT missiyasının sayı artırılmalıdır. Müşahidəçilərin sayı artırılmalıdır. Və yeni bir termin də asılı ortaya ikən təmas xəttində atəşə nəzarət lokatorları yerləşdirilməlidir. Yəni, tam ermənilərin maraqlarına uyğun ABŞ kongresinin artıq qəbul olunur. Biraz da bayaq başqa vasitəçilərin iştirakı ilə beynəlxalq səviyyədə qəbul olunacaqdır. Tam ermənilərin səviyyəsinin maksat maraqlarına uyğundur ki, yəni orada tamam öyle bir sükut yaransın, orada torbalar da qalsın işğal altında. Və yenə deyirəm, o statistikanı biz deyirik ki, tutaq ki, atəşkəsin pozulması ilə bağlı. Atəşkəsin düşənbə görüşü oldu Azərbaycan prezidenti ilə Ermənistanın bu yeni rəhbərinin, baş nazirinin və ondan sonra orada deyildi ki, ayaqüstü görüş olmuş ki, atəşkəsə əməl eləyək. Ondan sonra dərhal atəşkəsin pozulması halları yeni, tutaq ki, o vaxta qədər gündə 80-100 dəfə pozulursa, yenidə 20-30 arasına. İndi izləyirik biz ki, ümumiyyətlə pozulmaqla bağlı məlumat verilmir. Deyirik ki, deməli, atəşkəs rejimi gözlənilir, ara-sıra nəsə baş verir bu evet. Şəkildə. Artıq belə bir fabrik edir. Ama bu günləri mən izlədim. Deyəsən, bu günlər artıq başlıq o getdi ki, ermənilər dözmədilər, artıq atəşkəs rejimi ciddi şəkildə pozulmağa başlayır falan istiqamətdə, falan istiqamətdə. Göygöl ərazisində deyək ki, atəş açıb mülkü şəxsin idarə elədiyi traktora kənd savadı ilə məşğul olur. Neysə. Yəni ona görə də bax bu səviyyədə, bax bu şəkildə gedirsə, bütün bunlar nə deməkdir Akif? Bu o deməkdir ki, mən belə deyərdim ki, Azərbaycanın məğlubiyyətini təsbit eləməyə çalışırlar. Beynəlxalq təşkilatlar, ayrı-ayrı dövlətlər, vasitəçilər. Bu nə? Bunu özümüzə aldatmayaq biz ki, Azərbaycanın mövqeyi keçir və s. və ya ilaxır deməklə elə deyil. Reallıq ondan ibarətdir ki, Azərbaycan bu məsələlərdə tamamilə razılaşan tərəf rolundadır. Azərbaycan elə bilir ki, neçə il bundan qabaq deyirlər ki, Azərbaycan ipso facto deyirlər, belə bir ifadə var. Yəni, baş vermiş hadisələrlə qəbul eləmək, reallığı qəbul eləmək, faktı qəbul eləmək. Neçə illərdir ki, Ermənistan o siyasət aparır ki, hətta bir dəfə, iki dəfə 2006-2008-ci illərdə beynəlxalq təşkilatları sənədinə də salmışlar onun üçün. Yəni, ipso facto amili var, bundan tərəflər hesablaşmalıdır. Yəni, Azərbaycan mövcud reallığı hesablaşmalıdır. Belə çıxır ki, artıq biz də hesablaşmağa başlayırıq. İctimaiyyətin də bir balaca sorğu keçirəndə cəmaat sanki belə pasivdir, ictimaiyyət də pasivdir. Xalqlar dediyiniz sülh hazırlamaq nədir? Həmin şeydə gəlib çıxırıq deməyəcək ki, cəmaat gəlin sülhə. Elə yollarla hərəkət edirlər ki, cəmaata təsir eləmək bu sosial qanunlardır da. Cəmaata elə formaların təsir edir ki, cəmaat istər istəməz artıq o bədbinliyə düşür, fəaliyyətsizliyə düşür, ümidsizliyə düşər olur. Onu yerdirlər, yetişdirirlər onu. Amma yəni, erməni tərəf biraz da aktivdir. Onlar müdafiə naziri məsələn bəyanat verdi ki, yeni ərazilər əvəzinə, yəni müharibə əvəzinə yeni ərazilər, yəni yeni ərazilər işğal edə bilərik. Yəni müharibə olarsa yeni ərazilər işğal edə bilərik. Onların o qondarma rejimin nümayəndəsi deyir ki, Qarabağ bizi hələ tam azad eləməmişdir dırnaq arası. Hələ 50% qalır Azərbaycan işğalı altında azad edəcəyik. Yəni erməni tərəfi bu cür bəyanatlarla çıxış edir. Biz də tamam barışsızcı mövqedən çıxış edirik. Çox. Yəni bax ona görə deyirəm ki, reallıq bu günləri bundan ibarətdir. İndi yenə də mən deyə bilmərəm ki, Azərbaycan hakimiyyəti bəlkə də hansısa sərt bir mövqeyini hazırlayır, bəlkə də fırtına qabağı bir sakitlikdir bu, hansı əməliyyatlar başlayacaqdır, bəlkə də elə bir ki, ovu bəriyə çəkmək məsələsi var da, Azərbaycan sükutu ilə bunu biraz da yaxına çəkir, biraz da bəriyə, biraz da yetişdirir məsələni hərbi əməliyyatlara başlayacaq, istəyər deyil olsun. İstəyərdik. Amma hələlik onu ancaq güman edə bilərik. Real bir adımları görmürük. Bu situasiyada Qarabağ Azadlıq Təşkilatı hansı işləri görür? Yəni belə bir situasiya. Qarabağ Azadlıq Təşkilatı nə işlər görürdü o işlərlə? Hərdən görürsən ki, Qarabağ Azadlıq Təşkilatının fəaliyyəti ilə bağlı bir qeyri-müəyyənlik yaranır, bir anlaşılmazlıq yaranır. Amma Qarabağ Azadlıq Təşkilatı birinci gündən dediyi ondan ibarət ki, Qarabağın işğaldan azad olunması üçün ictimai hərəkatı, ictimai müqaviməti, ictimai deyək ki, təzyiqi Qarabağ Azadlıq Təşkilatı formalaşdırır. O istiqamətdə işlərimiz gedir. Yəni
Mən sizə deyim ki, hətta 2005-2006 o illərdə Rusiyada da, Azərbaycanda da, Avropada da belə bir fikir yaranmışdı ki, Dağlıq Qarabağdan qondarma rejim danışıqlarda iştirak eləsin, Azərbaycan tərəfindən Qarabağ Azadlıq Təşkilatı. Belə bir müzakirələr də gedir. Hətta Moskvada mətbuat səhifəsindən çıxmışdı o müzakirələr gedirdi. O müzakirələrdə Sergey Makedonov təklif eləmişdi ki, Qarabağ Azadlıq Təşkilatına qoşulsun. Amma orada Kazimirov, Vladimir Kazimirov keçmiş vasitəçi çıxış eləmişdi ki, yox, onlar adekvat güc deyirlər. Dağlıq Qarabağdakı qondarma rejimi silahı ordusu var, amma Qarabağ Azadlıq Təşkilatının silahlı qüvvələri yoxdur. Ona görə bərabər hüquqla iştirak edə bilməzdi. Yəni bax bu səviyyədə mətbuata çıxan müzakirələr gedirdi. Yəni Qarabağ Azadlıq Təşkilatı o xəttə aparıb indiyənə qədər ki, yəni ictimaiyyətin etirazı ortada olmalıdı, mövqeyi ortada olmalıdı. Bax elə ötən il sentyabrda keçirilən mitinq biz elə bir ideya ortaya atdıq ki, bütün Azərbaycanın spektrlərinin siyasi, iqtisadi, ictimai, hər tərəfli düşüncə insanların, alimlərinin, hakimiyyət, müxalifət hamısı bir yerdə Qarabağ mitingi keçir, Qarabağ tərəf. Davam eləmədi, elə ən böyük faciəmiz ondan ibarətdir ki, əgər 1988-ci ildə Azərbaycanda hakimiyyət, müxalifət məsələsi düzgün formalaşsaydı, Qarabağ məsələsi çox olmamışdı, yaranmamışdı da. Hətta Vəzirovun vaxtında məsələ həllini tapırdı. Vəzirov yadınızdadır, 1990-cı il yanvar ayının 13-də, bunların hamısı biz diqqətlə izləyirik də, soyucular zavodunda birbaşa, deməli, yayım eləyirdilər, ASTV göstərirdi orada. Cəmaatin qarşısına çıxış elədi ki, silahlanın, yəni xalqın tərəfinə keçdi. Ölkənin birinci şəxsi xalqın tərəfinə keçdi. Bu deməkdir ki, ayrı yolumuz yoxdur. Amma müxalifətin nə qədər yumşaq davranırdı, yadınızda da anekdot kimi deyirdilər ki, Neymət Pənahlı deyir ki, gəl, gəl, keç otur mənim yerimdə, sən idarə elə buranı. O qədər yumşaq, istənilən vaxt qapısı açıqlı girə bilirdilər. Və xahiş edirdi ki, siz məni sıxmayın, siz mənə hakimiyyət davası eləməyin, siz mənə dəstək verin, mən Qarabağ məsələsini qurtarıram, bitirirəm. Eyni şey Vəzirov, Mütəllibovun vaxtında. Mütəllibov indi bu günləri özü etiraf edir, özü bu sahibələrinə deyir ki, hakim, AXC-dən xalq cəbhəsində mən xahiş elədim ki, mənə 2 ay vaxt verin, mən Qarabağ məsələsini bitirirəm, həll edirəm. Deyirlər, yox, bu gün də getməlisiniz, həm bir dəqiqə də, bir həftə də vaxt verə bilməli. Bax, həmən nə ilə bağlı idi, hardan sifariş gəlirdi. Eyni şeyi Əbülfəz Yeçbəyin vaxtında gördü, hərbi əməliyyatlar ölkənin səfərbər eləmişdi, hərbi müxalifət yarandı, oradan siyasi müxalifət getdi, hərbi müxalifətin böyründə oturdu. Ad çəkib təzədən bunları qızışdırıb ortaya salmaq istəmir. Bu günlərdə gəlib ortaya çıxırlar. Yəni o ideyanı biz bu analizdən sonra gəldik o məsələyə ki, Qarabağ məsələsinin siyasi proseslər nə cür gedəcəkdir, saxtakarlıqdır, rüşvətxorluqdur. Bu cəmiyyətdə indən sonra Azərbaycanda bəlkə bir 50-100 ildə o proses gedəcəkdir. Mümkündür, kim hakimiyyətə gəlir gəlsin, çünki cəmiyyətin özü yetişməlidir bu məsələ ilə bağlı. Amma bura o gözləyər, yəni demokratiyanın gəlişi də tədricən olacaqdır, başqa proseslər də tədricən gedəcəkdir. Gözləməyən Qarabağdır, gözləməyən torpaq məsələsidir. Torpaq əgər bu günlər azad olunmasa, bir müddətdən sonra əlinizi üzə bilərsiniz ona. Ehtiyat eləmişsiniz, Akif yəni, bəy, demokrati... sizin fikirlərinizə görə müxalifət düşərgəsi sizə qarşı bir ittihamlar səsləndirək. Səsləndirilir olsun da, daim onlarla mübarizə edəyik biz, daim onlarla, mən onları açıq şəkildə üzlərinə deyirəm ki, 1988-ci ilin noyabrında 1 milyon insan azadlıq meydanına sizin çağırışınızdan gəlməmişdi. Siz toplamamışsınız onları ora. Heç biriniz, heç kəs deməsin burada rəhmətə gedən və yaxud sağlıqda olanların heç birinə aid deyildi o. Xalq Qarabağa azadlıq istəyi ilə, tələbi ilə gəlmişdi o meydana. Və siz çıxdınız o tribuniya, xalq da baxır da, sevinirdik ki, liderlərim yaranıbdır. Siz o həmin o liderlər xalqı Qarabağın azadlığı tələbinə gələn xalqın öz tələbinin istiqamətini aparmaq əvəzinə çöndərdiniz onu hakimiyyət davasına ki, yox, Vəzirov getməlidir, yox, Mütəllibov getməlidir, yox, Elçi bəy getməlidir. Söhbət onu gətirdiniz, sonra da hansısa o müxalifət deyirəm də, mənim hərbi və qeyri. Ona görə də, bax, bundan çıxış yolu olaraq, bax, siz dediniz, biz təlif elədik o mitinqlə bağlı, haradasa cəmiyyətdə analiz edəndən sonra, keçmişini, bugünü edəndən sonra qərara gəldik ki, Qarabağın azadlığı üçün iki qanat bir yerdə olmalıdır. İki tərəf bir yerdə hərəkət edilməlidir. Hakimiyyət və müxalifət. Xoşuna gəldi, gəlmədi. Yenə deyirəm ki, hakimiyyətin xarakteri də, demokratiyada getdikcə müsbət tərəfə gedəcəkdir.
daha çox demokratiya olacaqdır. Realdır ha, bunun Amerikası da gedir bu yol, Almaniyası da, Fransası da. Birdən-birə heç birinə demokratiya olmuyor. 70-80 il bundan əvvələ qədər Fransasında da, Almaniyasında da, Amerikasında da dəhşətli bir antidemokratik rejim idi. Diktator gəlmişdi 30-cu illərdə Hitler Almaniya cəmiyyətinə. Yəni, bunun hamısı bizim gözümüzün qabağındadır, biz bilirik də bunların hamısını. Ona görə tədricən Azərbaycan da demokratiya doğru gedəcək, getdikcə 10 ildən o ilə artacaqdır. Demokratiyanın səviyyəsi. Amma 3 ildən, 5 ildən, hər ildən o tərəfə getsən, Qarabağın qaytarılma ehtimalı azalır. Bax, söhbət ondan gedir. Biz gözləyə bilərdə olsa da demokratiyanın artıq qətdən gedir, şansımız çoxdur orada. Şansımız az olan yerdə biz çalışmalıyıq ki, nəyin bahasına olursun, həll olunsun. Sən burada oturub hakimiyyətin xarakterini müzakirə eləməklə, yox, bu hakimiyyətlə Qarabağ almaq mümkün deyil, bu ermənilərə, düşmənlərə işləyən bir tezisdir. Ona görə də ondan çıxış edir, biz dedik ki, bütün müxalifət partiyalarına müraciət elədik, şəxsi hər biri ilə söhbətim oldu, telefon söhbətim oldu və ya görüşü söhbət elədim. Azərbaycanın hakim partiyasında 2 nömrəli şəxsin Əli Əhmədova rəsmi məktublə müraciət elədim. Və müraciətdə də göstərdim ki, Qarabağın işğaldan azad olunması bizim ümumdə vəzifəmizdir. Və bunun üçün də yenə deyirəm ki, iki tərəf bir yerdə olmalıdır. Xalq, hakimiyyət, dövlət, cəmiyyət bir yerdə olmalıdır. Bir yerdə hərəkət eləməliyik Qarabağ məsələsində. Qalan məsələlərdə kimlə ilə eləsinlər. Hakimiyyət də buna müsbət reaksiya verdi. Partiyaların əksəriyyəti də demək olar ki, yəni aparıcı partiyalardır, Milli Şurası da, AKP də, Müsavat da, hamısı müsbət reaksiya verdilər ki, bu şiarın ətrafında birləşirik. Bu şiarın ətrafında da gəldik, mitingin vaxtı elan olundu. Yeni Azərbaycan Partiyasının rəhbərlərindən biri açıq şəkildə mətbuatda çıxış elədi ki, bu mitingi biz də dəstəkləyirik. Hər kəsin Yeni Azərbaycan Partiyası olaraq, hakimiyyət olaraq yox. O da partiyada, partiya deməyə görə hamısı bunların vəzifələrdilər. Və o biri partiyaların hamısı deyilir, dəstəkləyirik. Gəldik mitingi keçirəndə ola bilər ki, mən başa deyə bilmərəm, sübutum yoxdur, faktım yoxdur. Haradan sifariş gəldi, hakimiyyətin daxilindən kiməsə sifariş gəldi, xaricdən kiməsə sifariş gəldi. Mitingin özündə artıq o formul, o düsturu pozmağa başladılar. Deyilmişdi ki, bu da siyasi şüar səslənməyəcəkdir. Qarabağından bağlı bir yerdə mövqe ortaya qoyulacaqdır. Bunu demişdi biz, amma da deməli, bəzi o müxalifət nümayəndələri pozdular. O disturu, o formulu, ondan sonra da bugünə qədər də onu qaytarıb biz bərpa eləyə bilmirik. Ona görə də biz bəlkə də axırıncı dəfə şans verdik partiyaların hamısına ki, bir yerdə Qarabağdan bağlı çalışaq. Gördük ki, mümkün deyil. Onların hamısı biz uzaqlaşdıq. İndi Qarabağda təşkilat olaraq özümüz tək başına həmin prosesi aparırıq. Yəni, mahiyyət budur. Akif bəy, davamlı olmayacaq da belə başa düşdüm ki, artıq bu Qarabağ mitinqlərini bu şəkildə. Yox, istəyirik, olacaqdır. Vacib deyir ki, yəni deyirək ki, biz bəlkə də o partiyalara axırıcı dəfə şans vermişdik ki, bəraət qazansınlar xalqın qarşısındakı. Bizim müxalifətin çatışmayan ən böyük cəhətlərindən, mənfi cəhətlərindən biri odur ki, etiraf eləmək istəmirlər. Heç nəyi. Hamı sözü haqsız. Biz bax, bugünlərdə AXC-nin də yubileydi, 30 illiyi idi, onunla bağlı da. Bu 30 ildən sonra da mən bir nəfərdə görmədim. Nəyi itiraf eləməlidirlər Akif bəy? Kim, hansı nöqsanlarımız olubdu? Nəyi biz səhv elədik? Bax, mən bayaqdan deyirəm ki, bu məsələ Qarabağ məsələsinə görə yarandı da Azərbaycan Xalq Cəbhəsi. Qarabağ müqavimət hərəkatı ilə bağlı. Bir nəfər etiraf eləmədi ki, biz o dövrdə hakimiyyəti qarşı çevirməsəydik, hakimiyyət orduları barədə çevirməsəydik, Qarabağ bugünə qalmazdı. Bir nəfər etiraf, hamı özünə bəraət qazandırmağa çalışır. İstənilən situasiyalar, istər 20 yanvar olsun, istər digərlər olsun, digərlər olsun, etiraf məsələsi yoxdur burada. Ona görə biz bunları bəlkə də axırıcı dəfə şans yaratdıq ki, Qarabağ məsələsi ilə bağlı o birliyi gəlsinlər, amma pozdular o birliyi özləri. Ona görə bizim işimiz davam edir. Yəni Qarabağ zat yaşayatı olaraq mitinqlərimiz davam edəcəkdir. Mən Almaniyaya yola düşürəm. Almaniyada, İsveçdə tədbirlər olacaqdır. O yüzden Qarabağ mitinqi olacaqdır orada. Ağdam işğal günü ərəfəsində ondan bağlı və digər tədbirlər, görüşlər olacaqdır. İndi deyək ki, yeni texnologiyadan istifadə eləməklə, köhnələri də təkmilləşdirməklə çalışırıq ki, ciddi bir ictimai təzyiq forması ortada olsun Qarabağla bağlı. Yəni Qarabağ zat təşkilatının ətrafında, Qarabağ zat təşkilatı mərkəzdə dayanmaqla, ona görə də mitinqlərdir, yürüyüşlərdir, başqa formalardır, onların hamısı da olacaqdır. Amma yenə də deyirəm ki, burada söhbət nə hakimiyyəti tərəfləməkdən getmir, nə hakimiyyəti müdafiə eləməkdən getmir. Söhbət ondan gedir ki, bu günləri hakimiyyətlə razılaşdırılmış şəkildə addımlar atılmasa, Qarabağın azadlığı mümkündür. Çünki hakimiyyət özündə bir arxançılıq eləməlidir ki, mən sabahları əgər addım atıramsa Qarabağla bağlı,
müharibə başlayıram məsəl üçün. Başlayıramsa arxayın olmamalı ki, məni arxadan vurmayacaqlar. Və yaxud xaricdə olan hər hansı bir qüvvələr, o cümlədən ermənilərlə bağlı olan hansısa mərkəzlər Azərbaycan daxilindəki siyasi müxalifətdən hansısa formada istifadə eləməyəcəkdir ölkədə həcmərcilik yaratmaq üçün. Başa düşürsünüz? Bu hakimiyyətə də arxancılıq olmalıdır. Başqa yolumuz yoxdur. Akif bəy, belə anlaşılmırmı ki, yəni sizin qeydlərinizdən hazırda müxalifət də Qarabağ məsələsindən istifadə eləyərək hakimiyyətə təzyiq eləyib sadəcə hakimiyyətə gəlmək istəyir? Bəzi bəy, bilirsiniz, yenə deyirəm, bizim müxalifətdə olan dostlarımızı xətrinə dəyəcəkdir. Amma mənim müşahidələrimə görə bizim müxalifət nümayəndələri, rəhbərləri hakimiyyətə gəlmək haqqında düşünmürlər. Onlar daha çox hakimiyyətdən nəsə almaq üstündə düşünürlər ki, ya deputat yer olsun, ya başqa bir isti bir künc olsun, bucaq olsun, onun üzərində düşünürlər. Çünki mən görmürəm onların hərəkətlərində, onların istəklərində ki, doğrudan da bu hakimiyyəti güc yolu ilə və yaxud nə bilim siyasi yolla, seçkilər yolla devirsin gəlsinlər. Mən belə görürəm ki, qətiyyən o əlamətlər görsənmir. Ona görə də bax, bu şəraitdən doğan o xaricdəki o radikal ekstremist mövqələr var. Ha. O Azərbaycanın daxilindəki şəraitdən doğur ki, onlar da onu görürlər ki, Azərbaycan daxilində olan müxalifət bir hərəkət eləmək fikri yoxdur. Onlar ancaq sözləşməyə gedirlər, oyun oynayırlar cizginin içərisində. Ona görə də oradan çalışırlar ki, o boşluğu doldursunlar. Kimsə yalan eləyir ki, noyabr ayında böyük xalq inqilab olacaq, üsyan olacaq, hamı gəlsin Azərbaycana. Cəmaata da biraz xoş gəlir, amma söhbət ondan gedir ki, o mənasız bir şeydir. O cür çağırışlarından heç kəs araya gəlir, heç nə inqilab edən deyil, nə bir hərəkət edən deyil. Olsa-olsa deyəcəklər ki, sağ olu bu çağırış eləyirsən. Və ya kimsə çıxır ortaya, nə hərəkəti yaradıqdır, deyir ki, bu hakimiyyət getməlidir, istifa. Ağlı olanlar görürlər ki, sən o istifa qışqırmaqla birinci sənə o gücün yoxdur. İstifa qışqırmaqla sən o istifaya nail ola bilmirsən. Əksinə onu hörmətdən salırsan, o istifa tələbini özünü hörmətdən salırsan və hakimiyyətin xeyrinə işləyirsən sən. Və sənin vasitəyinlə hakimiyyət göstərir ki, filan kəsdə qalmışlar, görməyəm istəyir, gördünüz, pərəm-pərəm olaraq dağıldıra, çıxdıra, getirər, 5-10 nəfər də yığışmalı başlarına. Deməli, başqa maraq yedirir burada. Bir maraq, yenə deyirəm ki, müəyyən konyunktur maraqları ola bilər ki, harcısa hakimiyyətə nəsə alsınlar. O biri tərəfdən də cəmiyyətin gözündə radikal qüvvə kimi görsənsinlər. Yəni, özlərinin bir egoist maraqları var oradakı. Gördünüz, Akif Nağı istifa demir, amma mən istifa deyirəm. Mən onlara deyirəm ki, səndən 10 dəfə artıq mən bətdən qışqıraram istifa, amma bilim ki, onun bir nəticəsi olacaq. Akif bəy, bu Qarabağ məsələsindən eyni zamanda bu da bir namus, qeyrət məsələsidir, bu torpaq məsələsinə bağlı. Keşikçadağ məsələsi, ölkə gündəmini zəbt elədi, gürcü təxribatçılarının davranışları. Sizin mövqeyinizi bilmək istərdik. Necə yanaşırsınız bu məsələ? Bu məsələ, deməli, hakimiyyət də çox sərt tənqidlərə məruz qaldı ki, orada bəli, hakimiyyət də sərt tənqidlərə məruz qalmalıdır, tənqid olunmalıdır. Yəni, müxalifətin, siyasi qüvvələrin kimisə, hansı vətəndaşın elə borcu odur ki, bu cür situasiyada mövqeyi ortaya qoysun. Təbiidir. Bizdə də bir neçə müstəvidə müzakirə olundu. Yəni, Qarabağ təşkilatları idarəetində müzakirə olundu. Canlı yayımda da mən məsələ müzakirəyə çıxartdım. Sonra bizim bu WhatsApp sistemindən fəal istifadə edirik. Qat Azərbaycan və Qat Dünya qruplarımız var. Orada da geniş şəkildə müzakirə olundu məsələlər. Və əksəriyyət də çox aqressiv mövqədən çıxış elədi. Və aqressivlik üçün də burada haqq var. Yeri var ki, görünən tərəf ən az ondan ibarət ki, Azərbaycan sərhədçiləri sərhədli pozdular, gəldilər, heç eləmədi. Yəni, adamı incidir, mənəvi cəhətdən incidir adamı. Amma burada söhbət ondan gedir ki, bu situasiyanı öyrənib Azərbaycan üçün uğurla çıxmaq lazım, nəticə ilə çıxmaq lazım burada. Yəni, biz onu başlasaq ki, bu hadisə ilə bağlı Azərbaycan hakimiyyəti də pisdir, Azərbaycan əskəri də pisdir. Nə bilim, nə o əhval, yəni yaysa bu Azərbaycanın ziyanlıdır. Mən hətta dostlarımızdan birindən çox sərt polemikada dedim ki, bu hadisə əgər tutaq ki, Avropada fransız əskəri tərəfindən törədilsəydi, yəni fransız əskəri əlindən silahı versəydi, onun üzərinə gələn, mən ümumiyyətlə bir status yazım ondan bağlı dedim ki, Azərbaycan əskəri öz humanistliyini göstərdi və müsəlman türk əxlaqını göstərdi ki, biz dinc əhaliyə silah ata bilmərik, əl qaldıra bilmərik. Mən bu şəkildə verim. Ona qarşı etiraz edənlər də çox sərt etiraz elədilər və mən onlara bir misal gətirdim ki, bu hadisə əgər fransız əskəri bunu eləmiş olsaydı, bütün Avropa, bütün Fransa qalmışdı ki, gördünüz fransız əskəri nəcə humanist bir hərəkət elədi, dinc əhaliyə yalan adama atmadı. Dedim, niyə biz situasiyalardan öz xeyrimiz üçün istifadə eləməyi bacarmırıq? Birincisi orada avtomatı çəkib gülləni buraxmaq
bir saniyəlik bir işidir, onu istəyən adam eləyə bilərdi. O ən asan bir işidir. Dayanmaq çətin bir işidir ki, o situasiyada. Hətta mən bir müqayisədə gətirirəm ki, sənin üstünə mənə deyirlər ki, başının üstünə atardı. Mən deyirəm ki, o qoyun sürüsü gəlirdi oradan. Qoyun sürüsünə atəş açmaq ya başının üstündən, ya ayağından mənası var. Mənası yoxdur. Qoyun sürüsü kim gəlirdi? Özü də qəsdən gəlirdi. Təxribatçı da gəlirdi orada. Orada da situasiyada mən bildiyimə görə mənim çəkilişlərə baxmışam. O Gürcüstanda bir başdan xarab partiya sədri var. O provokasiya məqsədi ilə gəlirdi orada. Birincisi burada sual olunur ki, Gürcüstan tərəfi məsuliyyətini etiraf eləməlidir ki, bu Gürcüstan sərhədçilərindən keçib gəlibdi. Çıxsınlar görək ki, Gürcüstan sərhədçiləri nə üçün buraxıb onları? O qabağın kəsməli idi onları. Sərhədin o tərəfində Gürcü əsgərləri dayanıbdı. Deməli, birinci növbədə bu Gürcü əsgərlərinin minus, mənfi cəhətidir. Gürcü əsgərlərinin ki, qabağın kəsməkdir. Sərhədi pozurlar, sərhədə girilin olsun, öz vətəndaşınızdır. Deməli, burada biz göndərməli ictimai rəyi Gürcü əsgərlərinin səviyyəsizliyinə, nizam-intizamın olmamasına ki, gəlib, elə bir sərhədi yoxdur, gəlib keçib gediblər. İkincisi, burada söhbət ondan gedir ki, Azərbaycan əsgəri həmin vaxtda ilə silahı göyə əlinə alıbdır. Mən də dadlara baxdım, kadrlara baxdım, orada belə görsənir ki, ya gizirdi, ya zabitdir. Əsgərə əmr edir ki, silahı ver. Çünki belə başa düşülür ki, həmin o dəli partiyasıdır orada gələn, bəlkə də erməni əslindədir, nədirsə. O müqayisə edir ki, sizin silahınız var, biz silahsızıq. Silahımız olsa belə eləyərik. Əksinə burada Azərbaycan əsgəri zabiti kişilik göstərir orada ki, ala silahı atırsan, duxun varsa at. Onu göstərir orada. Yəni, mən isə belə ki, bu situasiyada gördüm mən, deputatların da mövqeyini gördüm, Azərbaycan əsgəri öldürməli idi, dağıtmalı idi. Onların çoxunu, mən danışanların çoxunu real situasiyada görmüşəm. Polis üstümüzə gələndə qaçıb itibdi, ilim itim itibdi. Görmüşəm onların hamısı, o cəsarətlərini. Bir dubinkada deyirəm, dur bu da sənin dəyəsində bir dubinkada, hara qaçırsan? Nə bilim, ya deputat qınşqasını göstərənləri görmüşəm, ya mətbuat qınşqasını, vəsiqəsini göstərənləri görmüşəm, ona dəyməsinlər, polisə aparmasınlar. İndi hamısı oldu, alovlu danışırlar ki, yox, olmalı deyil, deyil, olmalı deyil. O adamlar situasiyadan istifadə edib, biraz populistlə xalq qazanmağa çalışır. Amma mən hesab edirəm ki, məsələn, mahiyyət ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti də, Azərbaycan cəmiyyəti də bu məsələdə sərt mövqedə olmalıdır. Cəmiyyət də sərt olmalıdır. Bu hadisələr başlayanda hələ bu yox. Bir neçə ay bundan əvvəl mən sizin təşəbbüsünüzlə mən belə başa düşdüm. Ora bir yürüşlə təşkil eləmişdiniz. Yəni elə bir yürüşlə təşkil eləmişdiniz. Başqaları da gördüm, yəni uşaqlar da təşkil olunmuşdu. Yəni hansı silahla sənə qarşı istifadə edilir, sən də onunla cavab ver də. Səni o gürcü sənin üstünə əgər yürüşlə gəlirsə, dinç yürüşlə gəlirsə, sən də onun qabağına dinç yürüş çıxartmalısan. Yəni bax tutaq ki, Erdoğanın o taktikası 15 iyulda silaha qarşı silah çıxartmadı, silaha qarşı hətta dinc əhalini çıxartdı, yer məqamı var, hər şeyin məqamı var. İndi burada sən orada onlar təxribata gəlirlər, müəyyən məqsədlər var. Ümumiyyətcə, mən sizə deyim ki, Gürcüstanın başında elə bir çox böyük bir təhlükə gəzir. Kim tərəfindən idarə olunur, bilinmir, yəqin aydınlaşacaqdır. Yəni o iclasla bağlı, parlamentin binasında Rusiyanın nümayəndələri ilə bağlı heç nədən problem çıxdı ortaya, qarşıdurma yarandı və Gürcüstan hökuməti pis vəziyyətə düşdü. Ondan sonra bir dənə gürcüdür, gürcü, erməni əsli də gürcüdür, nədir? Çıxdı Putinə ağzına gələn dedi. Bu saat sosial şəbəkələr, televiziyalar hamısı açıldı. İstənilən adam onu deyə bilərdi orada. Bu dəlilikdir bu, normal tərbiyəsizlikdir əməlli başdı. Yəni, indi onun nə qədər ağrısını çəkir. Gedirdə mən gördüm orada Gürcüstan deputatları getmişlər Rusiya Dumasında söhbətə. Yazıq görkəmdir. Prezidentləri üzr istədi, baş nazirləri üzr istədi. Özləri alçaldılmış vəziyyətə düşdülər. Nə idi, niyə? Deməli, ona görə nə isə orada fırlanır bu gürcüləri vurmaq üçün və yaxud hansı prosesdədir bilinmir. Ona görə də burada çalışmalı idi, gürcülərin də başına ağır qoyar. Amma yenə də deyirəm ki, cəmiyyət səviyyəsində də sərt mövqə qoymalıdır, qarşılığı qoymalı onların hərəkətləri dövlət səviyyəsindədir. Və bir mənalı şəkildə deyilməlidir ki, həmin ərazi Azərbaycan ərazisidir. Və bu mübahisəli bir məsələ deyil, Gürcüstan hökuməti də öz adamları yığıb aparmalıdır ki, bu məsələni bitirmək lazımdır. O cəhətdən mən razıyam, tələb də olmalıdır, şərtlə, sərt mövqədə ortaya qoyulmalıdır. Amma bu situasiyanı istifadə edib Azərbaycan hökumətini aşağılamaq, Azərbaycan ordusunu aşağılamaq, Azərbaycan əsgərini aşağılamaq ancaq düşmənlərin dərmanına tökməkdir. Onu qətiyyən eləmək olmaz. Yenə də hər dəfə mən deyirəm ki, istənilən situasiyadan Azərbaycan vətəndaşını, Azərbaycanın təbliğ eləməsi üçün istifadə eləmək lazımdır. Hər şeyin də yolu var, hər şeyin də yanaşmalar asılıdır. Belə.
Özümün də yanıqlığım var Gürcüstanda. Məni 5 il dolu bıraxmırlar. Heç onu demədim mən. Amma bu söhbət ondan gedir ki, o da bir hörmətsizlikdir Azərbaycan. Bilirəm ki, bir neçə ictimai siyasi xadim var Azərbaycanda ki, heç nəyə baxmadım. 5 ildən keçir özü. 5 il heç bir zəd yoxdur. Qadağa tarixi yoxdur. 3 ildir, uzağı 5 ildir. 5 il keçir, hələ bir xəbəri yoxdur. İzlat eləmirlər ha, məni niyə üçün bıraxmırlar. Mən bilirəm, orada anti-erməni təbliğatı biz aparırdıq. O vaxtlar ona görə də ermənilər orada fəallaşdılar, atdılar o qərarı, geri oxumurlar onu. Ondan belə yenə də mən deyirəm ki, yəni şəxsi incikliyim olmasına baxmayaraq, elə Gürcüstanın özü bir tərəfə, mən Gürcüstandan keçib Türkiyə gedə bilmirəm. Məni bıraxmırlar orada getməyə ki, ya avtobusla, ya maşınla gedəndə mənim üçün sərfəridir o. Amma yenə də mən deyirəm ki, burada bu məsələlərdə şəxsi bir incikliyi nə isə qaba ötürmək lazım deyil. Azərbaycanla Gürcüstan arasında münasibətlər normal olmalıdır. Yəni mövqe budur. Aydın da Akif bəy, təşəkkür edirik sizə maraqlı cavablarınız və maraqlı qeydləriniz üçün. Bax belə, hörmətli tamaşaçılar, əziz izləyicilərimiz, biz yeni kanalın efirində daha bir müsahibəmizin sonuna gəldik. Xatırladım ki, studiyamızın qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı idi. Sizsə bizi kanalımıza abunə olmağı, bildirişləri açıq etməyi unutmayın ki, növbəti müsahibələrimizi, xəbərlərimizi izləyə bilərsiniz. Sağ olun, salamat qalın.